Ermənistan-Azərbaycan prosesi ilə bağlı onu deyə bilərəm ki, biz hesab edirik ki, bir neçə açıq olan məsələ hələ də qalmaqdadır. Onlardan biri Ermənistanın konstitusiyası, anayasası ki, orada Azərbaycana qarşı ərazi iddiaları var. İkinci, Ermənistanın Azərbaycana və Türkiyə qarşı əsassız ərazi iddialarına son qoyulmalıdır. Və təbii ki, biz artıq bunu təklif eləmişik Ermənistan tərəfinə ki, Azərbaycan və Ermənistan ATƏT-ə birgə müraciət etsin ki, Minsk qrupu ləğv edilsin. Minsk qrupuna heç bir ehtiyac yoxdur. O, indi fəaliyyət göstərmir. Biz onun fəaliyyət göstərməsinə de-facto imkan verməyəcəyik. Qaldı ki, de-yuri hüquqi cəhətdən bu ləğv edilsin. Və bu, Ermənistanın nə qədər səmimi olmasından xəbər verəcək. Əgər Ermənistan Minsk qrupunun saxlanmasına üstünlük versə, deməli, onların bizə qarşı ərazi iddiaları davam edir. Bildiyiniz kimi, bu yaxınlarda sərhədlərin müəyyən edilməsi istiqamətində önəmli hadisələr baş vermişdir. Azərbaycan 1990 və 92-ci ildə itirdiyi 4 kəndi, Qazax bölgəsində yerləşən 4 kəndi bir güllə atılmadan geri qaytardı və bu onu göstərir ki, məsələlər sülh yolu ilə həll oluna bilər. Əgər Ermənistan 2020-ci ildə bizim sözümüzə qulaq assaydı və sülh yolu ilə bizim torpaqlarımızı qaytarsaydı, ikinci Qarabağ müharibəsinə və antiterror əməliyyatına ehtiyac qalmazdı. Yəni, onlar üçün dərs olmalıdır. Və mən görürəm ki, o dərsdən onlar, necə deyərlər, nəticə çıxarırlar. Çünki 4 kəndin bizə qaytarılması və o bölgədə sərhədlərin müəyyən edilməsi sülh yolu ilə, danışıqlar yolu ilə göstərir ki, danışıqlar yolu ilə biz məsələləri həll edə bilərik.